Hər kəsin hər vaxtı xeyir dostlar, necəsiz? Hacıqabuldan sizi salamlayıram. Uduluya gəlmişik. Nar vurmağa. İnşallah yəqin ki gecəyə çıxarıq. Belə bir yerdir. Məndən başqa bir fura da var. Mənim maşınım burada. Mənzərəli bir yerdir. Belə qəbirstanlığa gəlib girmişik. Yer yox idi, bizi gəldirdilər, saldılar da qəbirstanlığa. Neysə belə bağlardır. Burada hər evin həyətində demək olar ki bağdır da, belə nar bağlardır. Qəşəng yerdir, ləzzət elədi. Biraz düzənli idi, amma normal kənd qəşəngdir. İndi yəqin ki indi bu bayaq o tərəfdə fura var idi, ondan soruşdum. Deyir 3 gündür maşını bir dənə maşını yükləyib qutara bilmirlər. 3 gün maşını yüklənir, Allah evi diksin. Özləri refidə xodlayır hər gün. Xaladenlikə maşının arxasını. O da ki sutkaya bir 40 litr 45 litr içir da. Yetimin də refi işləyir. Paleti açtım, orada pirimiçika götürdüm. Şimdi bunu xodlayacağım refdə. Akkumulyator çox zəifdir. Gözləyirəm Moskvaya gedim. Moskvada dəyişim akkumulatoru. İndi bundan pirimiçika edəcəm, görüm xotlaya bilirəmmi? Neyse dostlar, getdik. Deməli getdik dostlar. Deməli bu minusda, o da plusda. Buna bir dənə pirimiçika verək. 12 götürmür. Yoxlayım bunu. Deşikdən də görəməyim. Neyse. Aşıqda gəlmişdi. Neyse buna koşaq minusa. Buna koşaq plusa. ...64 aşıqqa nədir? Dizel olma. Aşıqqanı sildim. Neyse bir dənə də bir tane böyle 24 şöyle. Nedir böyle xırda tikiblər? Birinci gələndə elə bildim evdir, nədir o? Sonra belə baxdım ki üstündə günbəz fason, nə bilim. Yəqin dedim ziyarətkar zatdır da belə.
Belə dostlar, bunu otladık. Paleti de bağlayayım. Filmiska attım oraya da, filmiska atıram, bura pis güne düşür. Attım oraya. Gözlüğe indi görək ne olur. Bunlar gelip çıksaydı yükümüzü yükleyip inşallah sağ salamat çıxıb gedərik. Hə dostlar, dünən yüklədik, gecə yüklədik yükü. Çəkə bilmədim ətraflarımısını. Gecə də bu GoPro'nun çəkilişi bir şey değil. Korоче, yüklədim, çıxdım oradan. Hələ gecə ilə də bastım, gəldim hələ Xaçmaza. Burada 27'lerin garajı var. Brokerlə danışdım. Dedi gel bura, konum attı. 27'lerin garajına geldim. Hələ gecə yattım burada. Səhər də gəldi, semeri sənədləri verdi. Şimdi inşallah üzü SDK'ya. SDK'da da baktım. Xeyli oçeret var. Hardasa 230-240 tane oçeret var məndən qabaq. Bir uşaq da oradadır, oçeretdə də elə bir qapıya çatır da. Deyir 2 günə deyir, getdim çatdım qapıya. Narımızı 5 dərəcə ilə aparırıq Moskvaya. Birinci brokere yığdım, dedim ki məni yaz şeyə, Xanobaya, aşağıdakı Nabran tərəfdəki qapıya. Sonra fikirləşdim ki, mən bundan əvvəlki reis oradan keçmişəm. Tərəzi məndən sonra da işlədi. Mən geçsəm oraya Pereguruza düşəcəm. Orada tərəzi işləyirəm, hələ bu konkret problem olacaq da. Pereguruza düşməmək üçün təzdən yığdım ki, məni at SDK'ya, cəhənnəm. 220-230 dana sürəti gedərəm. Neyini? Canım çıxsın gedim. Ne boyda ağaçdı. İndi attım da 2 gün orada sürətdə yatmalıyıq. Deməli dostlar, bundan əvvəlki vlogumuz Yekaterinburg'a gedirdim. Onu YouTube silip, o da hələ attığım hələ bir gün idi, hələ YouTube sildi, bilmirəm niyə silib. Bilmədim nəyə silib, ona görə çox adam elə bilir ki, video silib. Dayan da, nə Allah silib, dayan. YouTube silib, heç bilmədim nəyə silib. Yəni, çox adam da elə bilir ki, video çəkməmişəm. Əslində çəkmişəm, prosta o silinibdi ya, ya. 2 dəfə əslində yüklədim onu. 2 dəfə yüklədim, ikisində də sildi. Daha yükləmədim, dedim hələ siləcəkdim. Amma çox qəşəng video idi o. Simin Perevalları zadı. İnşallah bir də gedəndə o tərəflərə, ya Piter, ya Arxangelsk tərəf, Yaroslav tərəf, qəşəng yerlərdir, ya Belarus tərəf. Belarusu başım sevirəm, superdir. Xoşum gəlir Belarusda. Kanal təzədir deyə videolar azdır. Videomu bəyənib kanala abunə olmağı unutmayın ki, kanalımız böyüsün. Kollega gəlir, ha? Ruslan gəlirlər. Qabaqda haradasa Aspetrol zadı olmalıdır, belə bir şey olmalıdır. Yəni bir dənə dizel vurardım. Girim bir dənə zapravka edeyim. Haradasa bir
200 litr zat belə gedir, bəlkə də çox 250 zat. Bunu sıxaq. Salam qaqa. Pulun elə də zəhmət olmasa. Hayır, bu bakı. Bu bakı aşağıdakı bak. Ay brat. Gel sen. Alo. Heç nə, sağlığın. Çıxmışam, gəlirəm də Zapravkadayım. Ha. Sen ne neyse? Nar yükləmişəm. Qardaşım çox doldurmayı başladın. Hələ nədir onu tamamla saxla. Kartla olacaq da kartla. Kartla. Bu post evladı ya. Həli. Gözə bir dəqiqə. Nə qədər elədi? 209 manat. Çıxdı biraz. Ya ehtiyac yoxdur, sağ ol. Ya Allah. Tərpənək. Xırda gəldik, çıxdıq Xudatın içinə. Rahat elə gəlmək Xudatdır. Pullu yoldansa. Sürgərdə işsir. Yolun ortasında. Kaybolmadı. Sağ ol da değil, başıyla. Gedək növbəmizi götürək. Çox güman ki 2 gün yatacağıq orada. Hiç İranda belə oçeret olmurdu. İran vahşim şeydi, şəraitsiz yerdi. Adam gedir qalır orada. Həyatına nifrət edir. Ona kolu dəydi mənim güzgümə. Buralar geçeydi, buralar bağlar zatlar sıfır. Allah. Bakı quruyub ala, Bakıda heç nə yoxdur. Sarı kız. Kefələ sarı kız. Sənin mənim kimi dayım var. Pulsuz reklam edirəm sənə şeylən. Əslində sənin heç reklama ehtiyacın yoxdur. Sən bazarda öz yerini tutmuşsan çoxdan. Aya bağa bax, şaftalıdır, nədir o? Hə dostlar, gəldik, çıxdıq avtobana. Təxminən bir 5-6 kilometr yol qalır, elə bir kilometraj yoxdur.
sağa Samur. Pullu yol burada. Düz Bakıdan girirsən, gəlib çıxırsan buradan. Amma 25 manat, 30 manat yola verməkdənsə Xudatı ilə gəlmək ondan yaxşıdır. Mən elə fikirləşirəm. Girdik gömrük heyətinə. O çeyitimizi götürdük. 280-ci yer. Hələ orada qapıda 150-dir o çeyit. O çeyitimiz çatanda burada da şılaqla ondan çıxacaq. Heç nə, sabaha qədər elə buradayıq. Belə İnşallah sabah bu vaxt zat belə çıxmalıyıq. Gedək başımıza ataq yataq. Deməli dostlar, gecə oldu. O çeyitimiz gəldi, çatdı. Getdim dokumentləri aldım. Bölümdəki də düşdür. Yəni məndən geridə bir Azərbaycanlı qoqa şeydir. Gecə saat 3-ün yarısıdır. Gedək. Tərpənə girək qapıya. Dostlar, o çeyitimizi tutdu ve çatırıq qapıya. Məndən qabaqdardırsa bir 3-4 də maşın var. Girək Tamajın heyətinə. Oralarda çəkə bilməyəcəm indi. Azərbaycan tərəfdir, Rus tərəfdir. Qapılarda çəkə bilməyəcəm, gömrüklərdə. Dağıstana keçək, başlayaq, davam eləyək.